Salam, hörmətli izləyicilər. Bugün sizi Gömrük Hospitaldan salamlayırıq və bugünkü mövzumuz hamiləlik zamanı baş verə biləcək anomaliyaları, yəni bəbəkdə ola biləcək anomaliyaları daha öncədən görə bilirikmi, önləyə bilirikmi və hansı mərhələlərdə bunu öngörmə şansımız vardır? Öncəliklə onu demək istəyirəm ki, hamiləlik zamanı bəbəkdə ola biləcək patologiyalar iki mərhələdə öyrənilə bilər. Əgər hamiləlik ekstrakorporal mayalanma ilə baş tutacaqsa, bu zaman biz öncədən embriyonları ola biləcək ən yayğın anomaliya xəstəliklərinə görə skrining edib, ondan sonra transfer edə bilərik. Və yaxud da siz təbii yolla hamilə qalırsınızsa, hamiləlik zamanı hamiləliyin ilk 20 həftəsində müxtəlif testlər edərək bəbəkdə olan anomaliyaları ortaya çıxarda bilirik. Öncəliklə mən sizə yəni testləri sadədən mürəkkəbə doğru incələyəcəm və hansı testlər sizə uyğundur və nə zaman olunmalıdır. Burada iki növ screening var. Bir ananın sağlığının yəni bizim ümumi mövzumuz hamiləlik zamanı olan testlər olduğu üçün ananın sağlığını da unutmadan ana üçün olunan screening testləri var və bəbək üçün olunan screening testləri var. Ana üçün olunan screening testlər hamiləliyin ilk 10 həftəsində olunması gərəkən ananın bəzi infeksion xəstəliklərinə qarşı taranmasıdır. Bundan başqa qalxanavari vəzinin xəstəlikləri, qaraciyər böyrək testləri, CD-nin immun analizi, qanın immun analizi də baxılır ki, ananın talasemiya daşıyıcılığı varsa, anemiyası varsa, böyrək və ya qaraciyərində hər hansı bir problemi varsa, hepatitlərə görə daşıyıcıdırsa və yaxud da ki, bundan savayı torç paneli dediyimiz toksoplazma, histomeqlavirus və məxməri xəstəliklərinin aktiv keçirmə dönəmindədirsə, bunun hamiləliyin irəli gedişatında bəbək üçün ola biləcək fəsadları göz önünə alaraq öncədən müalicə olunması önərilir və əgər bunlarda heç bir problem yoxdursa, hamiləliyin 11-ci həftəsindən etibarən biz bəbəyin anomaliyalarını taramaq üçün testlər edirik. Testlərimiz iki qrupa bölünür, invaziv və non-invaziv testlər. Non-invaziv testlər bu ananın yəni olunan ultrason bulğuları ilə birlikdə anadan alınan qan dəyərlərinin müxtəlif proqramlar vasitəsilə hesablanması və bu proqramlarda risk faktorlarının bəlirlənməsidir. Öncəliklə kombinə test və ya ikili tarama testi dediyimiz hamiləliyin 11 həftəsindən bəzi ölkələrdə 10 həftəsindən başlayaraq 13 həftəsinə qədər olunan, 13 həftə 6 günə qədər oluna biləcək bir testdir. Testin əsas məqsədi bəbəyin ənsə qalınlığına baxılmasıdır. Ənsə qalınlığı normalda 3 mm-in altında olmalıdır. Amma 3 mm-nin üzərində olan ənsə qalınlıqları bizə bu bəbəkdə irəlidə hər hansı bir patologiyan ola biləcəyi ehtimalını verir və ona görə də həmin hamiləliklərin daha irəli müayinəyə ehtiyacı olduğunu göstərir. Ənsə qalınlığından başqa bu dönəmdə baxıla biləcək şeylər bəbəyin ümumi quruluşu, başının, ətraflarının, ayaqlarının, əllərinin quruluşu, ürəyinin döyüntü sayısı və ürəyindən çıxan arteriyaların aortanın və aortadan çıxan şaxələrin anormal yerləşimi var mı, ona baxırıq. Əgər ənsə qalınlığında anormal bir durum varsa və verilən qan dəyərləri də bunu bizə yüksək risk olaraq bəlirləyirsə, yüksək risk nə deməkdir? Yüksək risk həmin anda, qan verdiyi anda ananın yaşında, ananın hamiləlik həftəsində eyni qan dəyərlərində olan neçə qadın arasında bir anomaliyalı bəbək doğulmuşdur riski bəlirlənir. Sizin yüksək risk izlənməsi, saptanması hələ də bəbəyin anomaliyalı olduğunu anlamına gəlməz. Sadəcə olaraq sizin risk olaraq yüksək risk qrupunda olduğunuzu göstərər. İkili tarama testi olunan xəstələrə əgər anormallıq saptanmırsa irəli tarama testi olaraq üçlü və dördlü tarama testləri adətən önərmirik. Amma ikili tarama testində bir problem yaxud da ikili tarama testini qaçırmışsanız, o zaman 16-18 həftələr arasında üçlü test və yaxud da ki 18 yenə də 16-20 həftə arasında dördlü test uyğulana bilər. O zaman isə bəbəyin baş ölçüsü və anadan alınan qan dəyərlərinin proqrama daxil edilməsi ilə risk bəlirlənir.
Tutaq ki, yüksək risk qrupundasınız və hansı xanımlar yüksək risk qrupuna əsasən daxil edilir? 18 yaş altında və 40 yaş üstündə olan, adətən 35-36 yaş üstündə olan qadınlarda biz yüksək risk olaraq görürük və bunun daha çox ananın yaşı ilə əlaqəli olduğunu da bilirik. Yüksək risk qrupundasınız və bəbəyinizin anomaliyalı olabilmə ehtimalı var. O zaman nə etmək lazımdır? O zaman biz xəstə ilə oturub, yəni təkcə xəstə ilə deyil də, ailə ilə oturub bunu müzakirə edirik. Yüksək risk qrupu bizim ən əsas taradığımız xəstəlik Down sindromudur. Bəli, Down sindromlu bəbəklər doğur və onlar yaşayır. Bugün ətrafımızda Down sindromu olan insanları görürük. O zaman biz bunu niyə tarayırıq? Bir kere ailenin doğacak bebeğin anomaliyalı olmasını bilmek gibi bir hakkı var. Ve bu hakkı biz aileye tanımış oluruz. Eğer aile başından ben hiçbir tanıma testi istemiyorum, bebeğimin herhangi bir anomaliyasının olduğunu bilmek istemiyorum, olduğu kimi bebeğimi kabul edirəm de diyebilir. Veya da ki anomaliyası varsa, belli bir yani kanun çerçevesinde belli bir haftaların altında hamileliği sonlandırılması kimi bir şansı da olabilir. Bizim esas məqsədimiz bu bebeğin ortalama yani sağlıklı olup olmadığını belirlemek ve bu hakta aileye bilgi vermektir. Yüksək risk qrupunda izlenen bir hamilə üçün nə o önerilir? Bir sonraki mərhələdə ailəyə iki seçim önerilə bilər. Ya ailəyə burada risk qrupunun yəni belirlenen risk qrupunun nə qədər yüksək olduğu da önəmlidir. Məsəl üçün tutaq ki deyirəm 1/300-ün altında olan 300 qadında bir saptanma qədər yüksək risk qrupudursa biz bu zaman hamiləyə birbaşa invaziv yöntəm olaraq dölyanı mayedən örneğin alınma önerebilirik. Ama 1/300 ile 1/1000 arasındaki risk grubunu adeten orta risk grubu sayırıq. Bu da yüksek risk grubu olduğu için hamilelere invaziv testle yanaşı NIP test dediğimiz ananın kanında fetal DNT hücrelerinin saptayan bir testdir. Birbaşa bu testi etmək olmaz mı? Tabii ki de olar. Ama testin özünün qiymətinin baha olması onu xəstələrə əl çatmaz edir. İkili test daha ucuz, daha əl çatan bir testdir. Ona görə dünyanın bir çox ölkələrində hələ də o istifadə olunur. Amma təbii ki, birbaşa NIP testi ilə başlayan müayinə yöntəmlə, yəni müayinə olaraq birinci NIP testi ilə tarama testi olaraq istifadə edilən mərkəzlərdə var. Bunu hamiləliyin başında xəstəyə sunuruq. Əgər xəstə belə bir şey istəyirsə, birbaşa NIP testi də oluna bilər və NIP testi 9-cu həftədən etibarən, çünki 9-cu həftəyə qədər ananın qanında yetəri qədər fetal hüceyrə olmur. 9-cu həftədən etibarən bu testdə oluna bilər. Və ya amma bu testdə bir tarama testidir. Bu bir diaqnoz deyil. Yəni danışdığım testlərin hamısı bir tarama testidir. Hansı ki qeyri-invazivdir. İnvaziv testlər isə bunlar birbaşa diaqnoz qoyan testlərdir. Bunlar kordosintezdir. CVS'dir və amniosintezdir. CVS daha erken həftələrdə olunması gerekir. Ona göre de 11-13 həftədə artık CVS'in olunması gerekir. Bu daha çok öncesinde problemli bebeği olan aileler için geçerlidir. Ama ikili testin neticesinin çıkması da bir süre aldığına göre adeten ikili testten sonra xəstə önerdiğimiz muayene yöntemi amniosintez olur. Amniosintez 16-18 həftələr arasında bu işte mütəxəssis olan bu işi en az bir neçə dəfə həyata keçirən bir mütəxəssis tərəfindən həyata keçirilir steril şərtlərdə ananın qarnından dölyanı mayedən uzun spinal iynə ilə örnək alınır və o örnək genetikçilərə verilir və siz bir həftə ərzində tez cavab, bir ay ərzində isə nihayə cavabı alırsınız və nəticə olaraq bəbəyinizdə xromosom patologiyası varmı onu öyrənmiş olursunuz. Xromosom patologiyası varsa neyim? Tutaq ki, gəldik, ikili testdə yüksək risk saptandı, amniosintez olundu, amniosintez sizə bəbəyin down olduğunu göstərdi. Belə durumda ailə ilə bir daha həm genetikçilər, həm yəni burada sosial işçilər və ginekologlar oturub söhbət edirik, pedagoglar, yəni pediatrlar oturub söhbət edirik və ailə bu bəbəyi gerçekten istəyirmi? Onun bəbəyin özü ilə gətirə biləcəkləri problemləri, davranış problemlərini, mental problemləri qəbul edirsə, o zaman hamiləliyə davam edirik. Yox, əgər istəmirsə, o zaman hamiləliyin sonlandırılması, yəni dediyim kimi qanun çərçivəsində həyata keçirilə bilər 22-ci həftəyə qədər.
İkinci bir yöntem hamile kalmadan mən bebeğimin xəstə olub olmadığını və yaxud da ki anomaliyalı olub olmadığını necə bilə bilərəm? Burada önemli olan əgər belə bir yəni başından hər şeyi bilmək istəyiriksə ekstrakorporal mayalanmadan mayalanmaya gedə bilərik. Ekstrakorporal mayalanma bəzən illərlə hamile qala bilməyən insanlar hamiləliyi ekstrakorporal mayalanma ilə həyata keçirəcəklərsə o zaman bebeğin sağlıqlı olması kimi bir tələb irəli sürürlər və bu zaman biz embriyonlara PGS dediyimiz pregestasional screening həyata keçiririk. Pregestasional screening hər bir embriyondan, 5-ci günə gəlmiş embriyondan bir hüceyrə alınaraq həmin hüceyrənin xromosom patologiyası varmı və hansı tipdə xromosom patologiyası var bu haqda bilgi vermiş oluruq ailəyə. Hansı patologiyaları biz adətən tarayırıq? Çünki genetik xəstəliklərin sayı çoxdur. Bunların hamısını taramağa gərək varmı? Yox. Ailədə bilinən bir genetik xəstəlik yoxdursa, daha öncədən əldə olan bir genetik xəstəliyin raportu yox, yəni raporu yoxdursa, o zaman bizim taradığımız spesifik xəstəlik qrupu ən sıx rastlanan trizomiyalardır. Trizomiya 21, trizomiya 18, trizomiya 13. Bundan başqa bugün NIP testinin spektrində DiGeorge sindromu və bundan sonra gələn, yəni sıxlığa görə daha sıx rastlanan, deyelim ki, ilk 10 xəstəliyi saptanmaq mümkündür və seks xromozom anomaliyalarına da baxılır. Amma əgər bunlar dediyim kimi, əgər bunlar yoxdursa və bir sonraki mərhələdə ailədən gələn hər hansı bir patologiya yoxdursa və bu yəni izlədiyimiz və müayinə etdiyimiz xromosom patologiyaları bunlardır. Mən bu yayınla əlaqəli post paylaşdığım zaman mənə direktdə belə bir mesaj gəldi ki, doktor, autizmi öngörmək olurmu? Autizm genetik bir xəstəlik deyildir. Yəni, autizmin epigenetik dəyişikliklərlə əlaqədar bir xəstəlik olduğunu bilirik və əmələ gəlmə səbəbləri arasında bugün təbii ki, autizmin artmasının səbəbi belə deyim, daha öncə həm diaqnozun bu qədər sıx qoyulmaması, psixiatriya, həm psixologiyanın bu qədər inkişaf etməməsi və bu qədər uşaq psixoloqlarının olmaması və aynı anda da bugün daha çox müraciət, daha çox psixoloji mərkəzlərinin olması bu xəstələrin daha tez, daha erkən ortaya çıxarılmasına səbəb olur. Amma autizmin əmələ gəlməsinin konkret bir səbəbi yoxdur. Autizm hər hansı bir genetik xəstəliyə, genetik pozuxluğa bağlı deyildir və nə yazıq ki, biz sadəcə olaraq bəzi faktorların tutaq ki, erkən doğumu olan, yəni erkən doğmuş bəbəklərin və yaxud da ki, ana yaşının irəli olan və yaxud ata yaşının irəli olan ailələrdə belə bir risk faktorunun olduğunu bilirik. Fol turşusunun yüksək miqdarda alınmasının, ki biz fol turşusunu adətən onurğa beyninin doğru formalaşması üçün günlük dozasını 400 mikroqram olaraq təyin edirik. Yüksək dozada alınmış fol turşusunun bəzi yayınlarda, çox kısıtlı yayınlarda da autizmli bəbək doğurma olabilmə ehtimalı zəif də olsa sübutları var. Amma dediyim kimi, autizm bizim tarama testləri ilə taraya biləcəyimiz bir xəstəlik deyildir. Bundan başqa bugün Azərbaycan üçün ən önəmli belə deyim də xəstəliklərdən biri biz talasemiya mərkəz, yəni ölkə olaraq talasemiya ölkəsiyik. Talasemiyalı bəbəkləri necə öngörə bilərik? Talasemiya adətən bilirik ki, son bir neçə ildə nikaha girən gənclərin çox sadə qan analizi ilə talasemiya daşıyıcısı olub olmadığını bilmək olur. Bu ailələr əgər iki talasemiya daşıyıcısı gənc bir araya gəlirsə, onların bəbəklərində %25 talasemiyalı xəstənin doğulma ehtimalı var. Bunu qarşısını almaq üçün bu cür gənclərin mütləq bir şəkildə ekstrakorporal mayalanma ilə hamilə qalması və onlarda yəni alınan embriyonların PGS və PGD yöntəmləri ilə müayinə olunması lazımdır. Amma əgər gənclər bunu bilmədən hamiləlik oluşursa və hamiləlik varsa və hamiləliyin gedişi sırasında bəbəyin talasemiyalı olub olmadığını bilmək istəyirlərsə, o zaman amniosintezi 16-18-ci həftələr arasında bədölyani mayədən alınan örnəklə bəbəyin talasemiyalı olub olmayacağını bilə bilirik.
Başqa daha yəni təbii ki biz rapor verəndə yəni dediyim kimi sadəcə böyük daha sıx rastlanan xromozom anomaliyaları üçün veririk. Daha spesifik xəstəliklər varsa ailədə o zaman belə gənclərə öncəliklə hamilə qalmadan öncə ailə bireylərinin məsələn tutaq ki deyirin birinci dərəcəli əqrabalarda olan xəstəliklərin ortaya çıxarılması, daha öncəki bəbəkdə ölmüş və ya yaşayan bəbəkdə hər hansı bir problem varsa onun genetik olaraq ortaya qoyulması, ondan sonra bir sonraki hamiləliyin planlanması önərilməlidir.